60 için söz Hazbaba müəllimin qardaşı oğlu Görkəmli qarmon ustası Hüseyin Həsənova verilir. Mənim bu sənətdə olan hardasa bir müəyyən qədər bir nailiyyətim olubsa, onun çox böyük rolu olub. Nə barədə? Onun hələ aurasında, onun əhatəsində olmaq özü hələ böyük şeydir. Bu bir, ikincisi də ki bəzilər bilir ki, mən samouçka olmuşam, uşaqlıqda özüm öyrənmişəm. Biraz atam ağzı ilə belə ifa eləyərdi, mən çalardım. Elə vaxtda atam yoxdu, mən evdə məşq eləyirəm. Bir gördüm, uzaqdan bir dənə ses gəldi. Ana, Sübala, mən Sübala deyidilər, Sara xanım yəqin ki, bunu təsdiq eləyər. Sübala, o yerini düz çalmadın, orada bir darta-darta çalmadın. Dəy, dəray, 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 belə bir şeylər. Neysə, onu da qoyaq bir qırağa. Möhkəm zəhmi, nə qədər zəhmi vardısa, o qədər də qəlbi kövrək adamıdır. İndi mən üzr istəyirəm ki, indi əmim olduğuna görə tərifləmək nöqtəyə nəzərlə demirəm. Yəni onun haqqında kimin nə xatirəsi varsa danışsa, xoş olar bizim üçün. Çox sağ olun diqqətinizə görə, təşəkkür edirəm sizə. Çox sağ olun, Hacıbaba müəllimin nəslindən belə görkəmli musiqilər çıxıb və onun övlad kimi tərbiyə etdiyi Sədaqət xanım, Çingiz, onlar da buradadır, onlara da necə deyirlər, canla can sağlığı versin. İndi isə sözü vermək istəyirəm bugünkü tədbirimizin təşkilatçısı, bizim tanınmış musiqimiz Yaqub Cavadova, buyursun. Çox sağ olun ki, gəlib hamınız bu böyük məclisdə iştirak elədiniz. Mən də özümə bir şərəf duyuram. Hacı müəllim, çox sağ olun. Bizə göstərdiyi dəstəklərə görə ATV Dövlət Televiziyasına təşəkkür edirik, Mədəniyyət Nazirinə təşəkkür edirik. Bütün qonaqlarımıza təşəkkür edirik, gəlib iştirak elədilər. Bu bir günün ya bir ay məhsulu deyir. Hacı baba bizim də qəlbimizdə muğamı başa düşəndən yer eləyib. Bizim burada Dillər Universitetinin müəllimləri iştirak eləyir. Zilla müəllim, Ələddin müəllim, Əqqam müəllim, Amil müəllim, Elxan Şirinov. Bilsinlər ki, yəni bir şey açmaq çirkin çıxmasın. Allah rəhmət eləsin Hacı baba müəllim yoldaşına da. Biz Elxanla həmişə Xarici Dillər Universitetindən ən aşağısı qurban payı onun evinə gedib hər il. Hər il. Universitetdən Elxanla biz onu aparmışıq. Yəni bu bir günün ya bir ayın məhsulu deyil. Çox sağ olun. Minnətdaram hamınıza. Çox sağ olun. Çox sağ ol, Yaqub. Yaqub gözəl mahnılar da yazır, həm bəstəkar da, həm musiqiçidir. Sağ olsun ki, bizim bu böyük xanəndəmizə belə qayğı göstərir. Burada Hacıbaba müəllimin bir tələbəsi qaldı. Mən, yəni bir səfərdə oturub tələbəsi çox. Amma birbaşa bayaq qeyd elədim ki, Vasim müəllim, o Suri Sultan Qəribovu xahiş edirəm, səhniyə çağıraq. Elə bir Hacıbaba müəllimin ruhu da şad olar. Sultan müəllim, bu səhniyə xahiş edirəm. Dersem kemiklerini
Yadımızda Filarmoniyada 70 illiyi de rahmetli özü bunu necə şövqlə oxudu. Ve bu alqışlar yine de burada onun 85 illiyində de devam elədi. Bu da Hazbaba müəllimin repertuarı. Sanki Hazbaba müəllim bu dəqiqə gözümüzün qabağında canlandı. Allah rahmet eylesin. Səsi de tembiri de Sultan müəllim eyniyle onun necə deyirlər məktəbinin birbaşa davamçısıdır. Ve ona göre de mən gördüm ki salondadır, istedim ki bayağı da möhlət mənim de mənə deyir, Məmməd Bağır da deyir. Hamısı deyir ki, bəs Sultan mənim gerek oxusun. Çok güzel. İndi isə sözü ailəsi adından danışmaq için bizim görkəmli xanəndəmiz Respublikan Xalq Artisti Sara xanım Qədimovaya verir. Bir gün mən Həcv Baba Hüseynovun ailəsi adından bura gələn bizim əziz qonaqlarımızın belə gözəl dəqiqələri bizimlə keçirdiyimizə görə hamınızı təşəkkür edirəm. Bir balaca istəyirəm Həcv Babanın
tercüme halinden bizim aileye dahil olmadan sonra kohumluğumuzdan danışım. 1943 ilde o benim menden kişiyi bacım Mehbara Hanım'la evlendiler. Düz 50 yıl bunlar ömür sürdüler. 93'te demeli 43'te evlendiler. 93'te Hacı Baba vefat etti. Bacım ise 5 yıl ondan sonra vefat etti. Hacı Baba hakkında ailede çok mülayim, yüreği yumuşak. Ben de özüm biraz gazellere, yaxşı gazelle ağlıda olan müğenniyem. Elə ki rast gəlirdi, 2 gündən bir, 3 gündən bir görüşürdük. Ailəlik hamımız bir yerdə olurduq. Deyirdi, Sara xanım, təzə bir şey var. Deyirdim, var Həci, səni gözləyirəm. Xoşuna gəlsin, gəlir mən də oxuyum o qəzəli. Mən bəzi oxuyanlərdə elə bir xasiyyət var ki, o məndə də var. Qəzəl xoşuma gəlmədi, mahnı xoşuma gəlmədi. Qətiyyən yaxına qoyan deyirik. Bu, biz mənim bacımla evlənəndə tokır işləyirdi. Fağır oğlan idi, belə təmiz adam idi. Sonra tədricən biz bildik ki, bacım dedi ki, bilirsən Sara, Həcinin səsi var idi. Dedim, doğrudan deyirsən, dedi, valla, dedim, bir oxutura oxuyar, dedi, hər şey indi gələcək işlər, oxuyar, baxarsan. Həci gəldi işdən, çörəyimizi yedi, biraz söhbət, o yan, bu yan. Dedim, Həci, bəs işlemişəm, sənin səsin var, bizim üçün oxumursan. Bunu kim dedi sənə, belə hələ, dedim, yox, sən Allah, sən Allah, verirəm sənə Allaha. Biraz oxu günəndə, bilim vardı, yoxsa yoxdur. Hə, və sözümü yerə salmadı, qəlbə toxunanda döyürdü. Bu, başladı oxumağa. Oxuyanda gördüm ki, mən müəllimim olub Zülfü bəy, Allah ona rəhmət eləsin. Əbil okulunda mən ilk müəllimim Muğam dərsdən, mən Zülfüdən dərs almışam. Gördüm, düz Zülfünün yolu ilə oxuyur. Neysə, oxumağı məni aldı, belə uşu gördüm ki, gözəl oxuyurdu. Bəli, gəldim, o zaman televizor yoxdur, radionun musiqi şöbəsinin rəhbəri Cahangir Cahangirov idi. Cahangirə dedim, ay Cahangir, bir nəfər var, valla mən deyim sənə, bacımı yoldaşıdır, reyvə gələr ki, tərifləyirəm, özüm bax ki nə. O da çox kaprizni idi, Cahangir. Əgər qəbul eləməsə, istəyir kim deyə, ay zəng yoluna, bizə bir Həcrin özünü də xasiyyəti ağır idi. Qərəz vaxt təyin elədik, gətirdik, gəldik Həcrini. Bu, oxudu. Tar kamança özləri gətirmişdilər, oxudu. Həcrin, bu, Cahangirin də xoşuna gəldi. Bunu başladılar da mahnıları oxumağa, konsertlərə dəvət eləməyə. Ta 56-cı iləcə. 56-da dedilər ki, Həci Qarabuğdayı oğlandı. Sətirə rəngi düşmüş televizorə. Bahananı bunu götürdülər. Qərəsinə başınızı ağradım. Yavaş-yavaş Həcini dəvət etdilər. Başladı muqamlar. Başladı təsniflər və eşidmişsiniz, mən təkrar eləmək istəmirəm. Həci Baba, Bəhrəm olmasaydı, bir gün bəlkə də Sarı xanım nə Şurdəsiyah olardı, nə Mahur Hindi olardı, nə Bayat Şirazı olardı, nə Xarırsıya. Onların, çox sağlam, onların zəhməti olubdur. Bizim bu kaman çəçəlamımız, biz buna deyirdi ki, Həcinin oğludur. O qədər Həciyə bunun belə bütün fikri, bütün qaydına qalma bir kamançı çalan kimi Ağa Səlim olub, Fürdə Mir Nazım olub. Da uğursular rəhmətə gediblər. Allah bunlara da can sağlığı versin. Həmişə belə gözəl məclislərdə iştirak edir. Çox sağ olun. Zəhmət çəkdiniz. Sağ olun. Çox sağ olun, Sarı xanım.